22 gün hafizlərin, qudrətlərin təkillərini eşitdiniz xalqa görə. Və bu günləri sizin fikrinizcə o kütlər deyək, hansı ki bu 22 gün ərzində bəlkə də hansı bir digər siyasi liderlərin, siyasi partisinin etmədiklərini etdiyiniz halda sizə gəlib məntəqələr səsini verəcəkdirmi? Və bundan sonra o həmən səs uğrunda mübarizə aparacaqdırmı? Bilirsən, əlbəttə xalqın aktiv hissəsi səs verəcək və səs verir də. Amma bu ölkədə səslə nə həll olunur? Əgər dünən axşam seçkidən bir gün əvvəl nəticələri elan edibsə və sadəcə olaraq bir ehtiyatsızlıq ucbatından bu mətbuata sızıbsa, bu burada seçici neynəsin, səs verən neynəsin, ondan sonra obüslər neynəsin? Bunlar sadəcə olaraq hakimiyyəti mənimsəməklə öz xalqlarına qarşı ən ağır cinayət törədirlər. Bu, Konstitusiyanın 6-cı maddəsinə görə ən ağır cinayətdir və Konstitusiyanın 107-ci maddəsinə görə bu cinayəti törədən prezident qanun qarşısında cavab verməlidir. Bunların hamısının başında İlham Əliyev özü dayanır. Bu saxtakarlığın baş müəllifi o özüdür və o ayrı cür ola da bilməz. Heç vaxt qanunu yoldan, qanunu səs verməkdən İlham Əliyev prezident seçilə bilməz. Biz nə edəcəyik? Biz Azərbaycan Konstitusiyasının, qanunlarının, qoşulduğu beynəlxalq konvensiyaların imkan verdiyi formada öz etirazımızı bildirəcəyik. Cəmil bəy, internetdə bir çox video var ya, siz gözünüzdə qeyd etdiyiniz kimi mətbuata informasiya var sizi MSK tərəfindən. Və bu videolar sizcə kifayətdirmi ki, saxtakarlığa sübut edəcək videolar? Kifayətdirmi ki, məsələn, bilirsən, bu videoların əvvələ sayı çoxalacaq. Çoxalmada davam edəcək? Çoxalmada davam edəcək və biz günün sonunda müthiş bir vəziyyətlə tanış olacaq. O şeylər ki, baş verib, onun bir neçəsi kifayətdir ki, seçki ləv olur. Söhbət deyək, bu saatda, bu dəqiqədə, bu bir məntəqədə baş veribsə, bu demək deyil ki, o bir məntəqəyə aid deyil. Bütün məntəqələrin hamısına aiddir. Sadəcə olaraq birində, məsələn, 9-20-də baş verir, o birisində 10-22-də baş verir. Üçüncü birisində 17 neçədə baş verəcək. Yəni, bu, Azərbaycan seçki sistemi üçün xarakterikdir. Və bu seçki sistemi hakimiyyətin ayın 9-unda keçirilən və indiyə qədər bizim əldə etdiyimiz sənədlər hakimiyyətin mənimsənilməsinə xidmət edir. Bu, Azərbaycan Konstitusiyasının 6-cı maddəsinə görə Azərbaycan xalqına qarşı törədilən ən ağır cinayətdir. Sonra siz öz, deyək ki, öz üzərinizdə hansı bir təhlükəni hiss edirsinizmi və yaxud ailə üzərində? Bilirsən, baş verəcək bütün şeylərə qarşı mən hazıram. Yəni, bu ölümdən o tərəfə şey yoxdur. Mən bu qərarı verəndə onu da göz altına almışam. Hər halda mən öz millətimin haqların və hüquqları uğrunda mübarizədə varam. Necə ki, ayın 8-inə qədər bunu aparmışam, həmin qaydada da davam edəcək. Bəs deyək ki, 2003-cü ildə prezident seçkilərinin faktiki qalibi İsa Qəmbər idi. Bəli. 2013-cü il seçkilərdə əsas gətirir ki, prezident seçkilərinin qalibi siz olacaqsınız. Və 2003-cü ildə Azərbaycan xalqının susdurulması mı deyək? Azərbaycan xalqının, nümayəndələrin, qocaların, arvadların, kişilərin döyülməsi deyək azadlıq meydanında. Bu 2013-cü ildən deyək sonraki, gənə mi susdurula bilər? Bilirsən, mən sizə bir şey deyim. Bunlar nə qədər saxtalaşdırırlar, saxtalaşdırsınlar. Hakimiyyəti qeyri-qanuni yoluna mənimsəsinlər. Bütün hallarda 9 oktyabrdan sonraki Azərbaycan, 9 oktyabra qədər ki Azərbaycan olmayacaq. Fərqli bir Azərbaycan olacaq və bunu siz özünüz də görəcəksiniz. Və 2015-ci il parlament seçkiləri ona mı fikir yönəlməli? Xeyr, mən sadəcə olaraq demək istəyirəm ki, bugündən sonraki Azərbaycan, buna qədər ki Azərbaycan olmayacaq. İnsanlar öz haqları uğrunda, öz hüquqları uğrunda, öz azadlıqları uğrunda mübarizə aparacaqlar. Biz də bu mübarizənin önündə olacaq. Çox sağ olun.